Ustad, xoş gəlmişsiniz. Mikrofonunuz lütfən. Xoş gəlib, şəfa gətirmişsiniz. Çox sağ olun. Çox sağ olun. Sabahınız da xeyirli olsun. Sağ ol erkən, sizi görməkdən çox xoş oldu hər birimizdə. Bizim üçün də xoşdur. Tamaşaçılar da salam deyirəm. Ekran qarşısında oturan və dünyanın hər yerindən bizə baxırlar. Bəli, təbii. Bir daha çox xoş ustadımızı görməkdən burada. Özümə də nə qədər xoş oldu. Mən hər zaman, mən Niyamətli müəllim deyirəm, ustad deyirəm. Çünki onun ifasından, onun deyərdim tərzindən, onun deyərdim mahnılarından hər birimiz bəhrələndiyi günü bugünə kimi. Mən istəyirəm ustadımızın bir dənə ifa, mümkündür bir dənə mahnı ifa edək. Çox rica edirik. Belə eləyək, Yusuf müəllim. Bəli, buyur. Bir vətənpərvər nəmə. Təbii başlamalı, təbii olmalıdır. Təbii. İnsanlarda vətənpərvər daha Təbii. Da yüksək olsun. Sözləri Bəxtiyar Vahabzadənin. Ay, böyük şairimizdir. Bəli, ölməz şairimizdən. Ölməz şairimizdən. Musiqi. Sevə-sevə gəlin ustadımıza mahnı işləyək. İkinci mahnı yenə də Məmməd Araz, Dünya Sənin. Aa, o bir şah əsər, Dünya Mənim, Dünya Sənin. Hər iki nəğməni təqdim. Sevə-sevə gəlin dinləyək. Sevə-sevə gəlin dinləyək ustadımızdan. Buyurun ustad, buyurun bura. Ozan sesi, illerde
yoldan.